Sumqayıt şəhər bağçalarında Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibətilə silsiləvi tədbirlər keçirilir. 48 nömrəli Pərvanə Körpələr Evi Uşaq Bağçasında təşkil olunan tədbirdə öz möhtəşəmliyi ilə seçilib. Vüsalə Qədəşovanın rəhbərliyi altında keçirilən tədbirdə balaca fidanlar bir-birindən maraqlı şeirlər söyləyərək, səhnəciklər nümayiş etdirərək, hər kəsdə xoş ovqat yaradıblar. Qar qızın və Şaxta babanın gəlişi möhtəşəm təşkil olunan tədbiri daha da al-əlvan edib. Körpələrin üzündəki təbəssüm onların necə də sevincli olmağından xəbər verirdi. Qarşıma gələn 2019 münasibəti ilə, yeni il münasibəti ilə hamınızı ürəkdən təbrik edirəm. Tədbirin sonunda çıxış edən bağçalar üzrə metodist Aynur Şirinova balaca fidanları Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibəti ilə təbrik edib. Həmçinin bağçalara göstərilən dövlət qayğısından danışıb. Şəmsdan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.